Hörmətli izləyicilərimiz, doğrudan da həyət evinin yeri tam başqadır. Sizlərə çox gözəl, əla təmirli, modern üslubda inşa olunan, belə bir gözəl həyətyanı sahəsi olan mükəmməl bir həyət evini, bağ evini sizlərə təqdim edirəm. Evimizdə həm 4 fəsil həyət evi kimi, eyni zamanda bağ evi kimi istifadə edə biləcəyiniz çox gözəl bir evdir. Baxın, belə bir xarici görünüşü var. Modern üslubda evimiz tikilib, super təmir olunub. Həyət 3 sotdadır. Sağ və sol hissədə dekorativ ağacları, gülləri, qazon sahəsi ayrılıb. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub və qranit gördüyünüz hissələr istipoldu. Daxili hissədən daha ətraflı təqdimat edəcəm sizlərə. Tikilişi barəsində məlumat verim. Mərtəbə sonu kəmər, paket terapitsa dam, pəncərə kənarları, kürsü hissəsi abisovka daş və 2 metrdən artıq hündürlüyü olan zirzəmi hissəsi. Zirzəmi hissəsindən arxa həyətə keçmək mümkündür. Gəlin sizlərə evimizin küçə görünüşü ilə təqdim edim. Küçəsi də doğrudan da çox gözəl bir küçədir, həqiqətən də. Məhəlləsi geniş, 12 metr enində küçədir, kanalizasiya mərkəzidir və qonşuluqdakı evlər villa üslubunda inşa olunan evlərdir. Evin böyük bir üstünlüyü nədir? Evi yaxından çək. Evin sağı da bir mərtəbədir, solu da bir mərtəbədir. Həyətə pəncərə baxmır. Həyətin sağında, solunda beşetqə üçün yerlər ayrılıb. Həyətin gözəl işıqlandırma sistemi çəkilib. Bir sözlə, burada görülən bütün işlər başlanğıcından sonuna kimi yüksək keyfiyyətli materiallardan istifadə olunub. Evdə istifadə olunan təmir materiallarının rəng salarları bir-birini tamamlayır. Açıq rəngli təmir materiallarından istifadə olunub. Qeyd etdiyim kimi, termogranit gördüyünüz bütün hissələr istipoldur. Tavan hündürlüyü 3 metrdən artıqdır. Evə daxil olduqda otaqlar dəhliz vasitəsilə paylanılır. İlk öncə mən sizə evimizin belə bir gözəl işıqlı mətbəx hissəsini təqdim edim ki, mətbəx istipoldur. Geniş panorama şəbəkə pəncərələr öz həyitinə baxır. TV xətti çəkilir və mətbəxə aid bütün sistemlər hamısı çəkilir. Və bu hissədə evimizdə gözəl bir qonaq otağı. Doğrudan da çox gözəl bir evdir, həqiqətən də adamın evə daxil olanda əhval ruhiyyəsi artır. Müsbət auralı bir evdir, televizor üçün belə bir gözəl stent yığılıb, kifayət qədər geniş bir qonaq otağı hissəsi var və koridoru da genişdir. Birinci mərtəbədə, üzr istəyirəm, birinci yataq otağımız, böyük yataq otağı və pəncərələrin hamısının qarşısı açıqdır, öz həyitinə baxır. Arxada da hardasa 1 metr, metr yarım hissəsi vardır ki, bu evə aiddir. Sənədimiz kupçadır, qeyd edirəm. Sənədimiz kupçadır. Sənədləşmə tam notarial qaydada həyata keçəcək. Sanuzel, duş kabini üçün yerdə ayrılıb. İkinci yataq otağı və sonuncu yataq otağımız. Dəyərli izləyicilərimiz, bu yataq otağından evin dam hissəsinə də çıxmaq mümkündür. Kiçik yataq otağıdır. Bu qədər. Əlavə nə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. Siz də ev satırsınızsa bizimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.